Vermişəm prokuratura. O demişəm pulumu qaytar. Bir an söz edeyim, mənə heç kəsə şey eləməz. Burası da yam yaxşı oldu. Aşağıdan yukarıda alı gəlmək. Bir şey var. Tamam. Daha aldan da olsa mən də sıfırım. O yanda vurdur. Allah uzaktan götürersin yani. Hiç ağa gibinde değil mi? Sen içine değil mi? Ben kadınlar götüreceğim. Gel baba bir tane. Orada yakınlaştı, böyle kuran gördü. Bunda yeni yakışıklı, benim çıkmış. O bir tarafta. Ona bir tane. Bunlar var ya da, mesela daha koruyuş olur bunlar. Ama çok kokuş o. Onun gözü çalışır. Büyük de, sen çatalı bakıyor ya. Durum. Benim yokmuş. Ben o nuğun vereceğim, 25 maaş. Daha kokuş. Mana pul verdi. Hesabı ki pul ödemişim ki parçanı. Şurada almanız da çekti. Şuştuğunda şey bu saftır için çıkarak. Biz koruyor. Diyor ki bir ağacdı, iki ağacdı deki. Bir hektar 18 sot sahədir. Bu da bizim aileye düşen sahədir. Her adamı 18 sot aile başına düşen sahədir. 6 nefer bir ailədə her adamı 18 sot düşüb. 18 sot da 6 nəfərindir. Bununla biz hansı irəliləyişdən danışa bilərik ki, su olmayan yerdə həyatımızda. Var məhsul, var susuzluqdan. Beləsini də çevirib bir də kameranı karşılayardım. Laf bağın o başını da çəkə bilərsiniz. Uzaqdan da görünür ki, məhsul var, xırdaca susuzdur. Ağaclar da göz qabağında da qurmağı. Vəli. Yaşıllıq deyin. Ağac qup qurudu, budaq yoxdur üstündə yarpaq. Yəni biri deyil, ikisi deyil. Bu da. Bizim cəmaatın vəziyyəti bu dərəcədədir. Mən xahiş edərdim bir daha bizə kömək eləyən insanlardan, Cənab Prezidentimizdən, artıq cədədə cəmaat adından, kənd adından xahiş edərdim ki, bizə köməkli göstərsinlər. Su nə əlaqədar olaraq. Çox sağ olun. Yəni, oradakini də çəkdi, deyə o, bu dəqəcədə. Problem yoktu. Verirəmci götürəm yoktu. Adamlar yığan yerdə onu yuxarı çəkdik bir dəfə. Ya onlar razı olacaqlar. Bu barəyə Qəcəzəkənin sakini Ömərov Ramik. Mənim bağım bu illəri 120 gündür bağım su görmür. İyunun 6-sında axırıncı dəfə sulanandır. Bağımın da vəziyyəti qarış. Görürsünüz bu vəziyyətdədir. Mən də dövlətdən 6000 kredit almışam. Mən bilmirəm indi bu Qubarayon Aykısıq və Sövətliyin su Melarasiya Açıq Səhmdar Cəmiyyəti bizə bu illəri su vermədi. Mən şəxsən özüm məktub yazmışam Su Melarasiya Naziri Əhməd Əhmədzadəyə. O da ünvanlamışdı məktubu Nazir Dadaşovun üstünə, Quba Su Açıq Səhmdar Cəmiyyətinə, suvarma sistemlərinə. Lakin mənə heç bir köməklik göstərilmədi. Bugünkü gündə də gördüyünüz kimi bağım bu vəziyyətdədir. Təqsim bağ elədi, yoxsa hamısını? 35 hektar bu sahədə, bir dəqiqə gedib baxa bilərsiniz, 35 hektar bu sahədə böyle. Tapdıq o Bahadur üstündə də ünvanladılar məktubu. Onlar da mənə Şakirlə, tapdıq o Bahadur da bahanı gətirib, baxarıq, görək
O adama su verə bilərik, verə bilmərik. Bahanı da gətirdilər ki, mən həmin Siviyə, açıq, şey, nədir, Alexov sudan istifadə edilən birliyinə pul ödəmədiyimə görə mənə su verilmədi. Hansı ki, mən onlara demiş ki, mənlə müqavilə bağlayın, mən sizə su verə, şey, pulu da ödəyəcəm. Lakin mənlə müqavilə bağlamama bəhanə gətirərək heç bir su verilmədi. Bugünkü gündə də mənim bağım bu dəyərə qop-quru quruyub. Mən indi gələn il bu sahədən siz deyin görüm, necə məhsul alır bəni dövlətin aldığım kredit, bankdan kredit aldıqlarımı göstərə bilərəm. Baxın. Niyə gecikim məhsuliyyə olmalı? Çünki susluğu ayaqada. Biz hər il baxışıyorduk sentyabrın 15-dən sonra. Lakin bu illər gördüyünüz ki, bu xırda məhsulu kim alacaq? Hansı bazarda bu məhsul gedər? Siz özünüzü göstərin. Baxın. Hansı bazarda bu məhsulu alarlar? Heç kim bu məhsula qiymət verə bilməz. Sizin kimi adamlar çoxdur da? Çoxdur, əlbəttə. Burada bizim aşağı Amsar sahibçi üstlü ərazi, Qədərdərinin 35 hektar sahibi var ki, daha çoxdur ərazi. Lakin gəlin ki, onun sudan istifadə edən birliyi su mirabı tapdıq o Bahadır sahəsinə mənim yanımdadır. Gedək baxaq. Gedək baxaq. Gedək baxaq, həmin ərazi yam yaşıldı. Çünki o sulayıb, mən sulaya bilməmiş. O suda işləyir deyə? Bəli, o suda işləyə bilir. Mən suda deyirəm, bir ay mən su sement kanaldan üstündə gəzmişəm şəxsən özünə. Axırdan mənə deyir, heç kəs mənə heç nə edə bilməz. Suya görə yoxdur, heç kəs mənə, kim istəyirəm su verəm, kim istəyirəm vermir. Bu, tapdıq o Bahadırın Aksevka su, sudan istifadə birliyinin su mirabının bağıdır. Hal-hazırda mənim də bağımı gördünüz, hansı yaşıldı. Nəyə görə İminoy mənimlə bağına, onun yanı bağı yanaşı olan bağ, yam yaşıldı, mənimki qop-qurudur. Bu 35 hektar bağ qop-qurudur. Hansıdır yaşıldı? Yəqin ki, onun şəxsi qarəstiyinə görə bizdə su verməyib. Əlbəttə ki, bu bağdır. Baxın, yam yaşıldı. Buyurun, buyurun, baxın. Yaşıldığına baxın. Baxın. Dərib olmasın, meyvəsində dərib var. Təpləmiş gün kimi meyvədir ki, dərib ki, dibində də bir dənə meyvəsi də yoxdur. Lakin mənim bağımı da gördünüz də, hal-hazırda. Nə təhirdir? Hamının bağı da belədir. 35 hektar sahib bizim bu ərazidə yanıb. Buyurun, baxın, üst tərəfə də baxın, alt tərəfinə də baxın, hamısını çəkin, baxa bilərsiniz. Təşəkkürlər. Ömərov Aydın, Qəcərzəyət kənd sakini. Bu il biz bağları sulaya bilməmişik. Su olmadığı üçün biz gələn ilə məhsuldarlar gözləmirik. Bağlar hansı ki 4-5 dəfə sulanmalıdır. Amma su idarəsi bu il bizə su verməyib, öz istədikləri adamlara su veriblər, bağları sulanıb, amma bizim bu il bağlarımız su görməyib. Deməli, iyun ayının 5-də sulanan bağdır, hələ bu vaxta qədər bağ quruyur, daha doğrusu qurma vəziyyətindədir bağ, hələ ki biz sulaya bilməmişik. Bu problemin bağlanısı da vəzlüklə mərəz etmişsiniz? Biz suvarma idarəsində, Quba suvarma idarəsi, müraciət eləmişik. Amma ki, onlar bizə hələ ki, bu günə qədər su verməyiblər. Daha doğrusu, biz prokuraturada ərizə formasında ünvanlanmışıq, ərizə göndərmişik, amma ki, prokuraturadan bizə cavab gəlməyib. Sizcə bu problemin həlli yolu hansı yolla oluna bilər, yəni necə həll oluna bilər? Bu yol, daha doğrusu, suvarma idarəsi birinci növbədə günahkardır. Bu ərazilərin suvarmağına görə, suvarmamasına görə, yəni ki, taxtır onların üstündədir. Belə ki, daha doğrusu bu il havalar da quraq keçib, amma ki, öz istədikləri adamların bağın, bunlar suyla təmin ediblər. Biz də ki, hələ ki, gözləyirik ki, bağımız nə vaxtda sulanacaq, su verəcəklər. Belə ki, meyvə də ki, məhsuldarlıq olduqca alma xırdadır, inkişafdan qalıb. İndi nə gələndir ki, bilmirik ki, nəticəsi necə olacaq. Çox sağ olun. Sağ olun. Bu yaq dediğim kimi, bu Əli kişinin bağıdır. Aqsaqqaldı kənti. Bu yaqki bağları da gördük, bizi bağlarımızda gördünüz, vəziyyətini gördünüz. Əli kişi nə işdir? Əli kişi su mürabına, su mürabı deyək da, səbəsin müdürlə, Bahadırla, əmoğlanlarıdır. Əl-ələ verməni. Bu günləri onlar bu məhsulu yetişdirirlər. Bu məhsulu yetişdirirlər təftəmiz. Rusiya bazarlarına, xarici bazarlara mal çıxartırlar. Fakt üzləri də yeşik doldururlar, Qazaxıstana mal vururlar. Niyə bu yoldaşlar bu malla fəxr edirlər? Biz xırda malına fəxr edirik.
Bunun səbəbi mən bir daha yuxarı vəzifəli şəxslərimizdən xahiş edirdim ki, biz fağır fuqaranın qədrini bilsinlər. Onlardan artıq dərəcədə bir aqsaqqal kimi, bir yaşlı kimi, kənd adından, kənd cəmaatı adından xahiş edirəm mən hamısından, dönə-dönə bizə də kömək eləsin ki, bizim də qoy məhsulumuz belə olsun ki, biz də xarici bazarlara çıxarta bilək. Sılaya bilmiyor. Belediyenin mavinisiniz de. Belediyenin mavinisiniz de danışın. Niye göre bu bağbanlar sılaya bilmiyor bağlarını? Bak, sebep nedir? Su çatışmamazlığı var. Yoksa bak, Sibin Sədrinin bağı yaşıldı. Diğer adi bağbanların bağı quruyub gedib. Bak, buna münasibetiniz necə? Yok, bu ümumi bəladır. Bu qlobal istiləşmə ilə əlaqədar. Bu istilərin güclü keçməsi ilə əlaqədar. Bizim de su ehtiyatlarımız, su anbarlarımız vurulmuyor, yoxdur. Ona göre de su çatdırmaq olmur. Sonra bir yerli hakim orqanları biz içeride yani ki şeydə yaratdılar. Nədir o? Növbəliləşdirmə yaratdılar siblər arasında. O da 3 gün 3 günlə bu cəmaat çatdıra bilmədi. 3 günə nə etməsi olmaz. Sibin işsiz, Mirabın bağı yaşıldı bəs. Adi bağbanın başı bağı yaşıl deyil. Buna münasibətin. Yəni gedib bağlarına baxdı, güyam yaşıl, meyvə deyirdi. Adi bağbanın bağında elə meyvə yoxdur. Yox, suna əlaqəndirmək olmaz onu. Yəni ki, başqa tədbirlər görür, müəyyən kibrələr yəni, istifadə edir. Ümumiyyətlə 35 hektarda necə bir bağban o, yəni bağında daha yaxşı baxmıyor meyvəsi. Yəni, sırf yarpaqların yaşlılığından gəlir. Yox, təbii ki, bu kimyəvi müalicələrin də rolu böyükdür. Tək suyun üstünə atmaq olmaz hamısını. Sudan əlavə, su, təbii, onun sözü yox ki, suumuz çatmıyor. Bu illəri suumuz çox qısa Sibin içi bağına yaxşı baxır və su baxımından, yəni yarpaqları yaşıldır. Kənardan görsən. Siz gəlib baxmışsınız Sibin bağına? Biz oradan gəlirik. Biz oradan baxırıq. Ola bilər az hektardır, məsələn, bir hektar yerdir, sulayıb, o basıb araya salıb. Yan bayan bağın rəngi solub, amma öz bağının rəngi daha. Yox, hamın onu yana su nələqəndirmək olmaz. Mən yenə deyirəm, orada müəyyən aqroteknik qaydalar var. Hamısı onu düzgün rəayət eləyə bilmir. Tək suyun üstünə atmaq da olmaz. Bu günləri bir dəqiq sudan parakəndə şəkilləri istifadə edirlər ki, suyun israfçılığa çox yol verilir. Müəyyən selləmə, suvarma usullarına, məsələn, görürsən, su çatdırmaq olmur. Əlbəttə ki, bundan sonra təzə yeni usullarla, o yeni damcı usuluna keçsək, su çatdırmaq da olar. Getdikcə su qıtlığı daha çox yaranacaq. İstiləşmə çox gedir. Yəni bu təbii proseslərdir. Bunu biz Təşəkkür. Atmam yalnız. Həsən Əsafi. Çox əla.